Sürüşmənin aktiv olduğu Suraxanı rayonunun Zıq qəsəbəsindəki vəziyyət ilbil gəlizləşir. Demək olar ki, yaşayış məntəqəsində sürüşmədən zərər görməyən tikili barmaqla sayılacaq qədərdir. Ən qəribəsi isə odur ki, hər il payız-qış aylarında ərazidəki qəzalı evlərin söküləcəyi, insanların təhlükəsiz əraziyə köçürüləcəyi xəbərləri yayılır. Amma nəticə dəyişmir ki, dəyişmir. Bu gündə bənzər məlumatın şahidi olduq. Bəs görəsən, reallıq necədir? Zığda olan əməkdaşlarımızın görüb qeydə aldıqlarını olduğu kimi təqdim edirik. Zığdayıq. Amma nə söküntü aparılır, nə də köçürülənlər var. Evlərin vəziyyəti isə ötən ilkindən də təhlükəlidir. Sürüşmənin olduğu ərazidə evlərin əksəriyyəti demək olar ki, belə vəziyyətdədir, iri çatlar əmələ gəlib. Belə evdə yaşayış olarmı? Bu dəqiqə uçar, bu saat uçar. Qorxu içində yaşayır, Allah qı. Gətir gözünə yatan bir ya, vallah. Bütün evlər hamısını sart var. Har yedək, nə təriliyək qalmışıq belə. Qonşunun da evi arxada tam sürüşüb gəlir. Ha. Əgər gəlsə o, mənim evimi tam basacaq. Öyrəndik ki, indiyə də Zığdan yalnız evi tamamilə uçub dağılanlar köçürülüb. 150-yə yaxın ailə artıq 3 ildən çoxdur ki, kirayədə yaşamaq məcburiyyətindədir. Düzdür, onlara aybayı kirayə pulu ödənilir. Amma deyilənə görə, həmin məbləğ ya vaxtında verilmir, ya da verilsə belə dövrün tələbinə uyğun deyil. Kirə pulusu lazımdır indi verməyə gecikdiriblər. Kirə də o deyil, kirən də gene düz əməli olmur. Tapa bilmirsən, baha olur. O deyil, baha qalırlar. Verdiyi puldan baha qalırlar. Maraqlıdır. Bəs evsiz qalanlar nə vaxta qədər başqasının mənzilində yaşayacaq? Kirayələrdə qalan zığlıların sözlərinə görə bu müvəqqəti xarakter daşıyır. Onlar yeni tikililərə köçürüləcək. Suraxanı rayon icra hakimiyyətindən belə deyilib. Amma dəqiq tarix hələ məlum deyil. Heç bu haqda adı çəkilən qurumdan bizə də bir söz deyilmədi. Məlum olmayan həm də sürüşən torpaq kütləsinin təsirindən uçub dağılan və ya yararsız vəziyyətə düşən tikililərin gələcək aqibətidir. Aidiyyatı qurumların unutduğu qəsəbə belə getsə xarabalığı xatırladacaq. Gülnar Ələmdar qızı, Xəyyam Kərimli, Ayrıb Xəbər.